Ermənistanda hərbi hazırlıqlar gücləndirilir. Ermənistan tərəfi ehtiyatda olan 2000-dən artıq hərbi qulluqçunu orduya çağırmağı planlaşdırır. Bura həm sıravi, həm yüksək rütbəli zabitlər, raket, artilleriya, havadan müdafiə sistemi və s. sahələr üzrə mütəxəssislər daxildir. Yeni Sabah.az xəbər verir ki, hərbi təhlilçi David Artunyov bu barədə Azadlıq Radiosunun erməni xidmətinə bildirib. Ekspert deyib ki, bu hazırlıqlar o demək deyil ki, 20 qiyaslı müharibə gözlənilir. Amma sərhəddəki gərginliyin artması onu göstərir ki, qarşı durma qaçılmazdır. Onun sözlərinə görə 44 günlük müharibədən sonra Azərbaycan Zəngəzur dəhlizi sərhədlərin delimitasiya və demarkasiyası barədə iddialar səsləndirir. Ehtiyatda olan hərbi qulluqçuların döyüş vəziyyətinə gətirilməsinə Azərbaycanın addımlarına cavab kimi baxmaq olar.